Arzularım büyüyüp dağ olmur, deniz olmur ana. Arzularım ayak yalın gezir at küçelerde. Şehir şehir, ülke ülke məni senden uzaklaştırdılar arzularım. İnsanlara birlik isteyen, özümü yalnız yaşatan arzularım. Arzularımla dünya çarpıştı, yıxılan mən oldum. Arzularım məni yazar etdi, şair etdi, vətəndaş etmədi. Qayıt başa, yenidən doğ arzularımı ana. Arzularımı elə böyüt, mən olmasın, hürriyyət olsun. Arzularımı elə böyüt, arzu olmasın, həqiqət olsun.